Ben bak, burada gelin var diye gördün o bir sevde. Gitmedin Zeynep'in o komşumuza. Gelin görmedi baxı. Elə gör, o ben bacımdır. He, bacındır. Kız güzel, he. Kız güzel mi? Sen onun bacısın, o da senin bacını aldın. Bir tane gün dostum şükattı, he. He, kız o da, ben senin bacımı, sen benim bacımı alırsan, o. He, vap yaxşı. Xoşbəxt eləsin. Nə fərqi var? Qız qıza, oğlan qıza. Hə. Düz deyirsən, düz deyir. Balaca yatır. Yatıb. Allah xoşbəxt eləsin. Amin Allah, amin. 4 yaş var balacan. Hə. Allah saxlasın. Səndən 30 yaş balacadır. Ana ola, yer gələcək, ana balaca qalmayacaq. Bir de uşağım var da, bir uşağım var elə. Bir dənədir, boşandım da ana, məni vırğın vırsın o kiş yoldaşımı. Sağır, əllərdə qalmış. Ben de boşanmışsan o da yatıb evimdə, bana sağa nağarım, boşanmışsan yatıb. Allah onun belasını versin, da bundan artıq nağarım aldı ki. Ən boş getdim, dipsəklə gəldim. Nağar mı aldı ki? Camatın gülünü atırlar, mənim üçün soldurub göndərdilər. Tüpürə zəmbələrə getməyə. Nağar mı aldı bundan artıq? Qismət, qismət. Yazıq qismət, heç nədə xəbəri yoxdur. Zəng elə bilsin lan. Kimə zəng eləyim? Qismətə zəng elə xəbər olsun. Sən özən buram. Şahlar ekran tıklamırsan. Zudur bizi. Dəli canavar, dəli canavar. Bir dənə qəşə özünə studiya düzəlt, arxada canavar şəkli, ayırız var. Yox, mən gedəcəm Bakıya. Səfər yanım. Gedim orada qalacaq. İndidən gətirdirdilər Bakıya. Yox, gətirmək yox, yox. Gözüm gedir. Üç saat. Sən bir aya Bakıya gəldinsə, bir üç dörd aya Bakı. Bir üç oldu. Nə arayacaq? Görsün. Uliya, çox sağ ol. Şahlarla gəlirsən. Gəldi çatdı, yox, tək gələm. Gəldi çatdı dostlar, danışığa verdi, mən apardı. Nətər yani, tək gələcəm. Əgər gedərsən... Yox, qalacam orada. Ayyo, sən buraya oxuyur. Pırstıfır, çox sağ ol. Nə oxuyur? Var ol, əzizim, var ol dostlar. Davanlıqdan, davanlıq. Nə oxuyur? Yox, nəsə yox, gəlb Bakıda işləyəcəm, orada işim var. Nə? Əziz, çox sağ ol, əzizim, minnətdarım. Uliya, çox sağ ol. Gəldi çatdı, qardaş gəlb, gəlb çatdı. Beş qatdı dostlar. Son saniyədir. Çox sağ ol, əziz, çox sağ ol, var ol, öpürüm sən. Qıskandırmaqlarım var, haa. Özüm ölüm düz deyirəm, zarafat eləmdir. Bu, harada qalasın Bakıda? Bakıda kiraya qalacaq, nə var? Nə oldu, ay Adəm kişi, bu yaşıma qədər qaldın orada, indi Bakıya adıva düşdü. Yox, mən orada çox olmuşam, heç son vaxtlar gəlmişam, mən orada olmuşam çox vaxt. Nətər yanı? Sumqayıtda yaşamışam, çox olmuşam. Götür Adəmi də gəl dana. Adam gel, bora gelsin, orada derse kalacak ama müşahlar kalacak burada. Adam gelecek benden. Üçna, Allah sen hoşbaxt edersin, sadik kişi. Sağ ol, sağ ol. Gene kişi, adamı dinle. Sadik kişi diyorum bana. Yok, o koca kişiye değiller, bir kişi. Sadik olsan. Uşaq da deyə bilərsən. Sadiq oğlan. Xeylək cavanlaşdım, ne xəbərim var? Sadiq oğlan. Ay, sağ ol, sən verin. Sadiq oğlan. Gedirəm, özünüzə yaxşı baxın. Sən apardın, mən, hə, sağ ol, gecən xeyrə. Mən apardım.
Yaxşı elə, nə aparam məsə? Ya, bu kişi uje, o da öl. O da öl. TikTok çıxarı da anana. Mən inə inə atından da. O da öl uje bu kişi. Bu kişi uje o da öl. Konkret o da öl ha. Bunu kimsə... Nəsə də babalı yumuram. O vaxt mənim babam da belə nənəmdən küsən kimi pencəyən alırdı ki, əyninə, andol Allaha, çıxıb gedirdi. 3-4 gün harada qalırdı, harada qalmırdı, bilmirəm. Gəlirdi, qapını açırdı, girirdi içəri. Elə girirdi, içəri 3-4 gün yoxa çıxan bu dövr. Nənəm də sakitcə gətirirdi çayın, şorun, çörəyin qoyurdu qabağına. Bir baxırdım, uşaq idim, qanmırdım. Amma indinin arvadları ola, çırar özün qoyar yerə ki, 1 saat gec gəlmirsən harada. Yəni 3 gün mənim babam gedirdi. Fırlanırdı, fırlanırdı, gəlirdi. Qapıdan içəri elə girirdi, elə bir belə də olmalıdır.